Səbail rayon polis idarəsinin 9-cu polis bölməsində əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat zamanı rayon ərazisində soyğunçuluq etməkdə şübhəli bilinən əvvəllər məhkum olmuş Natiq İsrafilov saxlanılıb. Araşdırma zamanı məlum olub ki, qeyd edilən şəxs içəri şəhər ərazisində yerləşən evlərdən birinin həyətinə daxil olaraq orada olan pul kisəsini götürərək hadisə yerindən qaçıb. Zərər çəkən polisə məlumat verərək pul kisəsində 14.000 rus rublunun olduğunu bildirib. Polis əməkdaşları tərəfindən qısa zamanda saxlanılıb. Natiq İsrafilov hadisəni etiraf edib. Girdim, həyətə su doldurum, gördüm kaşlyok var orada. Oradan pullar görsənirdi. Götürdüm o pulu oradan, çıxdım həyətdən. Polis əməkdaşlara yaxınlaşdılar, dedilər ki, yəni gedək bölməyə araşdıraq. Qeyd edilən faktla bağlı araşdırmalar davam etdirilir. Bu şəxsin qanunsuz əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə Səbail rayon polis idarəsinin 9-cu polis bölməsinə, ərazi üzrə polis orqanlarına, habelə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzi ilə əlaqə saxlayaraq məlumat verə bilərlər.